Mülki məcəllədə dəyişiklik edilməsi haqqında qanun layihəsi ikinci oxunuşda təsdiq edildi. Bu məsələ Milli Məclisin fevralın 17-sində keçirilən plenar iclasının gündəliyinə daxil edildi. Layihə mülki hüququn institutu olaraq borc müqaviləsi hissəsi sayılan kredit müqaviləsi üzrə münasibətlərin mülki qanunvericilik çərçivəsində tənzimlənməsi mexanizminin təkmilləşdirilməsi, xüsusilə bu sahədə borc alanların hüquqlarının qorunmasının təmin edilməsi Habelə məcəllələrin əqdlərlə və öhdəliklərlə bağlı bəzi normalarının təkmilləşdirilməsi məqsədilə hazırlanıb. Sənədə əsasən, məcəllədə və ya müqavilədə ayrı qayda nəzərdə tutulmayıbsa, borçlunun pul məbləğini ödəməsini geciktirməsinə görə kreditorun tələb edə biləcəyi məbləğ məhdudlaşdırılır. Bununla yanaşı, əhd o cümlədən müqavilə ilə bağlı bir sıra tələblərin, həbələ öhdəliyin icrası ilə bağlı bir sıra müddəaların yalnız müqavilə ilə deyil, Eyni zamanda Məcəllə, Qanun və digər normativ hüquqi aktlarla tənzimləməsiz əhəmiyyətini nəzərə alaraq bu barədə müvafiq maddələrlə düzəlişlər təşkil olunur. Məcəllənin müvafiq maddələrində həmçinin kredit müqaviləsinin bağlama qaydası və məzmununa tələblər, kredit müqaviləsi üzrə illik faiz dərəcəsinin hesablanması, ödənişin təminatının nitelməsi və ya xod dəyərinin azalmasının hüququnətçələri, borc vaxtından əvvəl ödənildikdə borc verənin zərarının əvəzinin ödənilməsi üçün kompensasiya tələb etməsi Ödəniş usulları ilə əsas olaraq ödəniş vaxtının hesablanması qaydası, kredit müqaviləsindən irəli gələn tələblər üzrə iddia müddəti, kredit üzrə ödənişlərin cəmləşdirilməsinə görə faizlərin hesablanma qaydası və sair məsələlər tənzimlənir. Məzələyə bir sıra digər düzəlişlərinin edilməsi də nəzərdə tutulur.